Nəinki soyuq havalarda çox qəribə bir şeydir. Prostat xəstəlikləri bəzən heç soyuq, istiyə baxmır, tez-tez özünü residivlərlə... Proses varsa davam edir. Bəli. Prostat vəzinin xəstəlikləri yaygındır. Əvvəllər ədəbiyyatlar 40-45 yaş yuxarı qeyd edirdilər. Xüsusilə də prostatitləri qeyd edə bilərik. Hal-hazırda isə artıq 30 yaşdan belə insanları narahat edə biləcək əlamətləri ki var. Gecələr tez-tez sidiyə qalxmaq, sidiyin sürətin azalması, ləngiməsi, tez-tez çağırışların olması, diskomfort hallarının olması, bəzən düz bağırsaq, prostat məsafəsi arada ağrıların olması ümumi bir həyat keyfiyyətinin ağırlaşmasına gətirib çıxarda bilir, negativ nəticələrə gətirib çıxarda bilir. Prostat vəzinin xəstəliklərində, xüsusilə iltihabi xəstəliklərini qeyd edə bilərik. İltihabi xəstəliklər olması normaldır, çünki bir vəzinin, bir orqanın iltihabın həmin orqana sirayət eləməsi daha asandır və vəzli orqanlarda isə sirayət eləmiş iltihab belə asanlıqla orqanizmdən getmir və rahatlıqla da xronikləşə bilir. Bəzən bakteriya, yəni istənilən bir mikroorqanizmlər mənşəli proses ola bilir. Bəzən ikincili xəstəliklər fonunda yarana bilir. Bəzən digər sidik yolları infeksiyasına asılı olaraq yarana biləcək bir prosesdir və prostat vəzi tez zədələnə bilən bir orqandır. Amma bütün problemlərin hamısını prostat vəzinin üzərinə yıxmaq olmaz. Prostat vəzinin iltihaplaşması, həmçinin yaş artdıqca 45-50 yaşdan yuxarı, prostat vəzinin adenoması, prostat vəzinin proliferasiyasının artması, xoşxəssəli şişi qeyd edək. Bu kimi proseslər prostat vəzi vaxt keçdikcə çəkisinin, yəni ölçüsünün böyüməsi ilə həmin orqanizm, yəni sidiyin gəlmə prosesinin qarşısını alır sıxdıqca, özü böyüdükcə təbii ki, orada bir mexaniki sıxılma yarada bilir. Və prostat vəzinin müalicəsində bir neçə variantları var. Prostat vəzinin xəstəlikləri ilə uroloqlarımız məşğul olurlar və diaqnostikası, klinikası və diaqnoz dəqiq qoyulduqdan sonra yanaşı proseslər, hansı proseslər varsa onları aydınlaşdıqdan sonra müalicə etmək o qədər çətin deyil. Və prostat vəzi bir həyat tərzinin xəstəliklərinə də bölünür. Hətta son zamanlar qidanın dəyişməsi, çox oturaqlı həyat tərzi keçirdənlərdə və s. bu tipli insanlarda prostat vəzinin problemləri daha çox üzə çıxır. Prostat vəzi xəstəliklərində fitoterapiya çox böyük bir rol oynayır və mən bugün qədim xalq təbəbəti ilə müasir fitoterapiyada nələrdən istifadə olunur və hansı bitkilərin araşdırılması aparılıb, hansı bitkilər heç prostat vəzində effekt verməyib. Əslində elə bitkilər var Fikret müəllim. Biz bəzən elə bilirik ki, məsələn, qatır quyruğu prostat vəzi üçün effektiv bitkidir. Toz ağacı isə sidiyin funksiyasını artırdığına görə effekt verir, amma onun prostat üçün heç bir effekti yoxdur. Sadəcə olaraq sidiyin antiseptik təsir göstərdiyinə görə onu içdikdən sonra rahatlana bilərlər. Prostat vəzinin adenoması, prostat vəzinin iltihabı prosesləri zamanı ən çox istifadə edildiyimiz bitki qədimdən adı İvançay kimi məşhur olan, türkcə yakotu, Azərbaycanda yağı otudur. Yağı otu Azərbaycanda da bitə bilən bir bitkidir və biz ona özümüz də şahid olmuşuq. Yağı otu bitkisi elə göründüyü kimi də biz onun hal-hazırda ən çox istifadə edildiyimiz hissə əslində görüntü hissəsi yerüstü hissəsidir. Biz yağı otunun özündən istifadə edirik, həmçinin üyüdüldükdən sonra istifadə edirik. Üyüdüldükdən sonra nəyə görə istifadə edirik? Çünki yağı otunun özünün üyüdüldükdən sonra bal və digər məhsullarla qarşılıqlı şəkildə hazırlanması daha rahatdır. Çünki bilirik ki, prostat vəzinin proliferasiyasına antiproliferativ təsir göstərən, böyüməsinin qabağını alan bitkilərdən biri qarazirədir, çörək otu toxumudur. Bunu nə istifadə etmək olar? Çox maraqlı bir resept deyəcəm, onu aram-aram deyim və yazsınlar. Prostat vəzi xəstəliyinə əziyyət çəkənlər yağı otu bitkisi 50 qram götürülür, çiçək tozu götürülür 50 qram, 100 qram çörək otu toxumunun tozu götürülür və əlavə olunur zəncəfil 30 qram, balqabaq toxumu 150 qram. Bunlar hər biri toz halına gətirilir. Toz halına gətirildikdən sonra 1 kiloqram 200 qramlıq balla qarışdırılır. Gündəlik qida əlavəsi kimi bir xörək qaşığı 3 dəfə yeməkdən sonra daxilə qəbul olunur. Yağ otunun özünün dəmlənməsi, yağ otu haqqında qısa məlumat verim ki, antioksidant təsirə malik olan stosterollarla zəngindir. Həmçinin bir neçə antioksidant təsir göstərən, yerli qan dövranı yaxşılaşdıran bitkilərdən daha effektiv təsir göstərir. Yağ otunu, yəni İvançayı istifadə edənlər artıq bunun təsir nəticəsini görüblər. Gecələr tez-tez sidiyə çıxmağın qabağını ala bilir.
Prostat vəzinin xəstəliklərində istifadə olunan digər bitkilərdən biri palmadır, cırtdan palmadır və cırtdan palmanın ya ekstraktından istifadə olunur və yaxud da özünün ekstrakt olunduqdan sonra məhlul şəklində deyil, kapsullaşdırılmış şəkildə də daxilə qəbul olunur. Günlük olaraq 120-320 mq-lıq dozalarda istifadə etmək olar, çəki və klinikadan asılı olaraq. Digər bitkilərdən məsələn ən çox kəcəvər toxumu, gizlitkən toxumu, yəni biz adətən onların başqa hissələrindən istifadə edirik. Kəcəvər toxumlu və gizlitkən toxumunun özünün də bala qarışdırılaraq və ya adicə toz halına salındı, qara zirənin yağına qarışdırılaraq istifadə edilməsi məsləhətdir. Və prostat vəzinin xəstəliklərində biz adətən nəinki daxili içmələr, vannalar istifadə olunur. O daha çox Rusiya və Çin təbabətində geniş istifadə olunur. Şamlardan istifadə olunur. Şamlardan daha çox istifadə edə bilirik propolisli şamlardan və yaxud da şırınqa şəklində propolisdən istifadə olunur. Hal-hazırda yaxın vaxtlarda Azərbaycanda bunun haqqında bir apiterapiya konfransı keçirilmişdir. Bunun haqqında da geniş müzakirələr olundu. Mikroimalələrdən bəli, çox yaxşı da effekt verə bilir və tədqiqatını aparıb nəticələrindən biz tanış olduq. Və bu prosedurlar hamıda eyni proses getmir. Biz fitoterapevt olaraq bəzən xəstə gəlir ki, mən illər boyudur filan bitkini istifadə edirəm. Məsələn, bağyarpağın toxumunu istifadə edirəm prostat vəzi xəstəliyində, amma effekt almıram. Təbii ki, effekt almayacaq. Hər birinin öz təsir spektri, təsir yeri var. Bir də bu bitkiləri və bu qeyd elədiyim məhsulları istifadə etdikdə il boyu daimi deyil, arada fasilə verərək istifadə etməklərini tövsiyə edirik. Doktor, burada hərəkətin də vacib növü var. Təbii ki. Bəzən məsələn keçmişdə at məsləhət görürdülər. İndi